televiziyada baxıram. Suriyada göstərdilər. Mənə 18 yaşında oğlandı. Güya dediklərinə görə güya terroristi bu tutublar. Boy boğurlar bunu. Sonra 25 metre sürürlər. Sürdükdən sonra sepetr şey yox, tank yoxdur. Onun altına salır. Sən də oturub baxırsan. Hə? Xəbərlərdə baxıram da. Hə. Şey, tank da üstündən keçir. Üstədə silahı da böyrdən vururlar. Bu insanlıq mən başa düşürəm ki, bu nədir də bu? Psixi xəstədirlər. Yox, bu dərəcədə olmaz da. Yəni bu şey... Olur da. Nə, nə. Lakin də əsəbin qoşdun ya. Bilmirəm, başa düşəmədim nədir. Baxdım belə. Əsəb. Baxma, baxma. Alimlər yox, baxın ki, bu hadisələr təzə başlayanda, məsələn, Saudiyada xüsusən də alimlərdən, yəni xasətən, yəni belə göründü bu Şeyx Salih Əl-Fawzanda həmin günündən dedi ki, bu fitnədir. Başlayanda dedi. Başlayandan, başlayandan. Onda çoxsu Şeyx qınıyırdı, hətta Saudiyada belə qınıyanlar oldu ki, hətta bəzilər dedilər ki, yox, Şeyx tələsdi, tələsdi, gəlib belə deməzdi, belə. Amma sonra görüldü ki, subhanallah, düz deyil. Bu elə alimlər ilə cahillər arasında olan fərqdir. Saudi yanmasan kralı da ya ölkən böyükünü deyib. Amerikanı onlar xarib edirlər. Buna alimlər necə baxır? Amerika ilə məsələn dost kimi bilər yaxşılar. Bəli. Bunlar necə baxırlar? Biz alimlər var, məsələyə necə baxır? Yəni nə mənadır necə? Nə mənadır ki, Amerika görə-görə müsəlmanlığa qaldırır. Birisi necəli, belə bir şeydir ki, bir var ölkədə, fərq yoxdur, Saudi olsun. Yəni təbii ki, biz Saudiya deyəndə Ömər ibn Xattabın dövləti nəzərdə tutulmur, Abbaqın dövləti nəzərdə tutulmur da, aydın da Peyğəmbər sallallahu əleyhi və səlləm cəmiyyəti nəzərdə tutulmur. Hə. Və ölkədə bir var siyasət var, bir də var alimlər var. Hə. Sual budur ki, alimlərin yəni o siyasətə təsir edə bilirlər, cavab budur ki, bəli edə bilirlər. Hə. Amma nə dərəcədə hansı yerəcə, nə, bu başqa məsələdir. Aydındır. Çünki istər istəməz hakim, hökm bunun əlindədir. Hə. Hökm, yəni, tam alimlərin əlində olsaydı, elə onlar hakim olardı. Aydındır. Amma şək yoxdur ki, orada alimlərin sözü eşidilir, onlarla müəyyən məsələlər müzakirə edilir və müəyyən qlobal məsələlərdə hətta siyasi onların izni olmadan hərəkət edilmir. Məsləhətləşirlər, bəli. Amma belə ümumən, təbii ki, ölkənin siyasəti var. Ola bilsin ki, və həmçinin orada gələn rəhbərlər də hamısı eyni səviyyədə deyil. Eləsi var təqvalıdır, eləsi var təqvası, imanı zəifdir. Buna alim nə eləsin? Aydındır mı? Ona qədər İbn Hüseymin rəhməhullaha hələ dərsində Şeyx İbn Hüseyminə biri sual verəndə ki, Şeyx, siz yəni yuxarıda oturanlara nəsiyyət edirsiniz? Şeyx Albani deyir ki, bəli. Şeyx İbn Hüseymin rəhməhullah deyir ki, bəli. Və sual verən deyir ki, Şeyx, onlar qəbulləmirlər. İbn Hüseymin deyir ki, siz qəbul edirsiniz. Yəni, sən ondan niyə danış, özündən danış. Sənə 50 dəfə nəsiyyət olunur, sən niyə qəbulləmirsən? Yəni, biz hər şeyi ora qaytarmayaq. Sən bəşərsən, o da bəşərdir. Sən qəbul eləmədin, o da heç qəbul eləməyəcək. Çünki o vəzifədədir. O hökm onun əlindədir. Ona görə fikir verir Peyğəmbər sallallahu əleyhi və səlləm ayırır. Deyir ki, məsələn, deyir, üç qrup insan var ki, qiyamət günü Allah subhanahu təala onların üzünə baxmayacaq. Onları paça çıxarmayacaq. Onlarla danışmayacaq. Fikir verir kimləri sayır? Şəhvətpərəst qoca. Niyə demədi cavan? Hətta şəriətdə görsən, hökmləri, adi zinanın hökmünə bax, evli ilə subay arasında necə şəriət fərq olur. Və sonra orada nə gətirir? Niyə şəhvətpərəst qoca? Çünki bu daha müsibətdir. Həmsin deyir ki, yalancı hakim. Çünki hakimi yalan danışmaqına ehtiyac yoxdur, hökm onun əlindədir. Və sonra deyir ki, təkəbbürlü kasıb. Çünki varlığının təkəbbürlənməyinə bir şey var. Malı, mülkü, bu kasıb nə ilə təkəbbür? İndi o babda... Tutaq ki, bu nəsiyyəti qəbul eləmədi, təkəbbürləndi. Bunun nəsə başa düşmək olur. Hökm bunun əlindədir.
aşağıdan söz qəbul eləmədi, deyicə ölkəyə mən baxıram. Misal üçün, söhbət hansı ölkədən gedmir, mən ümumi danışıram. Onun başa düşdüyü, tutaq ki, yola verdi, qiyamət günü hansı üzrünə gəldi, bəs sən? Onda İbn Hüseyin deyir ki, deyəndə ki, qəbul eləmirlər, şey həmən deyir ki, siz qəbul edirsiniz. Bu, gözəl tərbiyyədir. Ona qədər orada hər öz işinə məşğuldur. Aydın. Amma qaldı ki, hər bir ölkədə, hətta İslam xilafətində də, məsələn, 14 dənə tutaq Əməvi xilafəti, Əməvi xəlifəsi olub, 30-dan çox Abbasi, bunlar məqər hamısı eyni olub. Yəni, məsələn, Əməvi xəlifələrini götürək, Əməvi xəlifələrini. Məsələn, Ömər ibn Abdüləziz ilə Yezid eyni olub, amma hamısıdır eyni sülalədən, yəni eyni xilafəti təmsil edirdilər. Ömər ibn Abdüləziz 5-ci Raşid xəlifə deyirdilər. Amma gör, Yezidin xilafətində nələr oldu? Görsən, kimsə gəlir, indi nə deyək, deyək ki, onun dövründə alimlər yox idi. Əksinə, Yezidin dönəmində daha çox idi, nəinki Ömər ibn Abdüləzizin. Aydındır. Yəni, o belə deyil. Yəni, hər hakimin öz siyasəti var, görürsən, öz imanı, əxlaqı, təqvası, baxışı, fikri fərqli olur. Hətta Raşid xəlifələri belə götür. Məkər Əlinin, Osmanın xilafətində olan vəziyyət Abbakr və Ömərin xilafətindəki kimi idi. Mən qədər Ali bin Abi Talibə bunu soruşanda ki, niyə onların dönəmində belə, sizin dönəminizdə belə oldu? Çünki deyir, onların dönəmində onlara nəsiyyət edən, onların yanında olan Osman və mənim kimlər idi. Bizim yanımızda isə sənin kimlərdir. Yəni, sual verən özünü belə, ged özünü düzəld. Bizi qınama. Aydındır. Belə şeylər var. Amma şək yoxdur ki, yəni bunda yəni şək yoxdur. Zərrə qədər belə şək yoxdur ki, bugün yer üzərində Allahın dinini, şəriətini, əhkamlarını az çox tətbiq edən, Allahın hökmlərini və Allahın adını tohidi və sünnəni ucaldan yeganə ölkədir. Aydındır. Və şək yoxdur ki, müsbət yönləri, zəif, naqis yönləri var. Amma və ləkin, yəni, nisbətlə götürsən, bizim danışmağa, nəinki bizim, heç kəsin danışmağa ixtiyarı yoxdur. Ən azından. Sonra da müttəfiqlər. Amma qaldı ki, hansı ölkənin siyasəti zəif ola bilər, siyasətçisi zəif ola bilər, iqtisadiyyatı güclü ola bilər. Bu başqa məsələlərdir. Amma ümumən baxırsan ki, doğrudan da, subhanallah. Yəni, nə qədər universitetlər, minlərlə, on minlərlə dünya müsəlman, yəni hər ölkədən müsəlman övladları orada oxuyur, dini, əqidəni, tohidə öyrənlər, sabahın alimləri yetişir və bütün hamısını onları, bunlar yəni həm maddi yönlən, həm hər tərəfli yəni təmin edirlər ki, tələbələr əziyyət çəkməsin orada. Onlar Allah hə, hər şey, dövlət edir, hamısı dövlətin əlindədir, hamısı. Bütün alimlər, məscidlər, hamısını dövlət edir. O, heç bir yer üzərində heç yanda yoxdur. Vallahi dini üçün. Heç yanda yoxdur bu yer üzərində. Yəni, aydındır. Bunları onun insan göz qabağına demirəm, hamısını danışmaq da bitməyəcək. Lakin bir qismini göz qabağına gətirəndə artıq insan danışmağa yəni, dili gəlmir. Amma qaldı ki, ölkənin siyasəti zəif ola bilər, ola bilər. Siyasətçi zəif ola bilər, ola bilər. Hakimi qorxaq ola bilər, ola bilər. Adi şeydir, insandır. Mərd ola bilər, ola bilər. Başqa məsələdir. Aydındır. Hətta o vaxt belə o Amerikan orduları Saudiyaya eləyəndə, onda ölkənin rəhbəri Şeyx İbn Bazdan Şeyx İbn Bazın icazəsi ilə eləmişdilər. Yəni, Şeyx İbn Baz icazə vermişdi. Yəni, bazıları o ölkədir. Səbəb var idi ona görə. Çünki o vaxtı Saudiyanın mən istəmirəm şeylərə danışım, yəni belə çox bizə adiyyat olmayan şeylər. Və lakin ümumiyyətlə deyirəm, yəni o vaxt Saudiyanın indiki kimi ordusu adı belə deyildi, çox zəif idi və Səddam o vaxt istəyirdi ki, Küveytdən sonra Saudiyaya hücum eləsin. Onun niyyəti var idi ki, Küveytdən zədə ələ alsın Məkkə, Mədinə, yəni Saudiyanı öz hökmə altına alsın və onların da müqavimət göstərməyə şeyləri yox idi, gücləri yox idi. Hələ o hadisədən sonra Saudlar ayrıldılar. Aldılar ki, hərbi yöndən şey lazımdır, güclənmək lazımdır. Və ondan ta bu günəcən hər il dünyada demək olar ki, ən çox ölkəsinə silah idxal edən ölkədir Saudiya. Hər il birinci yerdədir.
Bu səbəb olmuşdu. O vaxtı da onlar bilə-bilə Amerikanın elbi ki, müqavilə kimi bağladılar ki, gəlsin, birdən onlar hücum eləsələr, bunlar müdafiə kimi belə. Və Şeyx İbn Baz ona icazə vermişdi. Sünnədə dəlil vardır. Bu, ölkənin siyasətidir. Bu, ölkənin siyasətidir. Təbii ki, alim, yox, mən o misalı çəkməkdə məqsədim odur ki, yəni o sual ki, yəni alimlər nədir? Bəli, bu alimin, hətta belə qlobal məsələlərdə alimlərin icazəsi ilə bunu edirlər. Çünki bu elə məsələdir ki, burada alimlər deməsə ona eləməzlər. Hə. Deyə, məsələn, mən gələnə yaxın, o da bir ağladı, biz danışıq Şeyx Abbad barədə. Məsələn, Şeyx Abbad indi belə şeylərdə çox həssasdır. Məsələn, hər hansı bir nazir, nəsə, belə deyə də, Ruslarım ki, nitu hərəkət edəndə və ya hər hansı, yəni qlobal görünən bir şeydə, həmən məqalə yazır o barədə, tənqid edir, islahı üçün və rəsmi saytında da yayımlanır. Və baxırsan ki, hər şey, bütün siyasətində, hər şeylə maraqlanır. Mən gələnə yaxında bir iki həftə, üç həftə bundan qabaq bir dənə belə bir şey oldu. Bütün yayıldı hər yana, Şeyx Abbadın məqaləsi. İstəyirdilər Cəmiyyət-ül İslamiyyədə, Aleykümselam, bu Mədinə Universitetində, orada 5 nə fakültədə axı, dini fakültələrdə istədilər, orada dünyəvi 1-2 fakültə əlavə eləsinlər. Şeyx Abbad qarşı çıxdı, qoymadı, tənqid elədi və s. belə. Hansı ki, bu, yəni, bu şeylə əlaqəli idi, yəni, bu, tutaq ki, oranın təhsil nazirliyi ilə əlaqəli bir məsələ idi, etiraz elədi, qoymadı. Bəli. Hörmət saxlayıb. Əlbəttə ki.